Aqçabədədə baş verən yol qəzasında ər və arvad yanaraq ölüb, Aqçabədədə ölümlə nəticələnən yol naqilət hadisəsi baş verib. Hadisə rayonun Avşar kəndi ərazisində qeydə alınıb. Belə ki, 2 mini avtomobili toqquşub, nəticədə avtomobillərdən birində 2 nəfər yanaraq ölüb. Qəza nəticəsində VAZ 21099-un sürücüsü Aqçabədə rayon Pəroğullar kənd sakinə 52-ci il təvəllüdlü dədəkçi Hüseyn Məmməd oğlu və onun həyat yoldaşı 71 yaşlı dədəkçi və Güllü Fərhod qızı yanaraq ölüblər. Qəza nəticəsində VAZ 2107 markalı avtomobilin sürücüsü rayonun Xocavənd qəsəbə sakini Məmmədov Orxan İlhamov oğlu xəzarətlə xəstəxananə yerləşdirilə fakla bağlı araşdırma aparılır.